77'ni istəmirəm. 90 istəmirəm. Bakının ki onun olsun. Bakının ki. Bakının 90'ı verəm biləcək. Sən Bakıya qeydiyyata düşəsən. Həqi. Bırdı 090 hoşuma gəlir. Axırı sonu 090 olsun. Hoşuma gəlir. Məlim, bana nömrəni siz alasınız. Sabah. Bazarın da sabah qalaya işləmir. Nömrəsi sürəcəm bəs. Yox, yox nömrəsi sürənməsən. Ay qızı, sənlə danışırsan, mən rayona gedəcəm, ey sabah. Maşınımla birlikdə. Adıma keçir, sonra getdə. Sən adıma keçir, mən şəhətə gedəcəm. Birinci kameraları yoxla, bəlkə dərmələri var, hamısı var. Ondan sonra geçin, sürüb gedəcəm. Niyə, bazar günü çıxış işləmir ki? Qayı işləmir də, ona görə. Başa düşdüm. Düşdüm. Görürsünüz, nə gözəl insanlar var. Nömrəmi də təşkil edir. Sevilmək gözəl bir şeydir. Əsas odur ki, sevildiyimi bilirəm, mabəst. Ha, məni yıxmağa çalışasınız, bacaramayasınız. Ha, yıxmağa çalışasınız, bacaramayasınız. Allah qaldırdığını bəndə endirə bilmir. Ha, çalışsanız da, nə açsanız da, nə eləsəz də nafilədir. Mənim yenə hamı ürəyimi bilir. Yenə hamı ürəyimi bilir, ona görə də mənim yanımda. Mən pis insan olsaydım, bir-bir insanlar məni izləyib, mənim yanımda olmazdılar. Hamı da mənə xoş söz yazmazdı. O layihədə, hamı, Zara xanım, o layihədə səs vermələr qoyulurdu. Hamı deyirdi ki, birinci yerə kim çıxsın, evi kim utsun. Görsən, hamı səs vermədə partladan səs mənimki olurdu.